Sən varlığın eynisən, buna sözmü var? Ürəksən, beynisən, buna sözmü var? Gecələr ay sənindir, gündüzlər günəş kainat kimi. Hər şey gözəlləşmədə, sən də gözəlləş bu həyat kimi. Əziz tamaşaçılar, bu gözəlləşən həyatımızda, bu gözəlləşən anımızda hər birinizi xoş gördük. Xoş gördük sizləri, əziz Güney Azərbaycan tamaşaçıları. Xoş gördük. Canım Bakı, qanım Bakı, ana vətən, yaramısan xəlqimizin qüdrətindən. Qara qanın qaranlığa işıq saçır, ağ günlərə gələcəyə yollar açır. Qara qanın qaranlığa işıq saçır, ağ günlərə gələcəyə yollar açır. Sən sənə yatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızılqan çaylar, şöhrətin adım Azərbaycan. Sən gözümün işıqsan mavi xəzər, günəşlə bir oyanırsan səhər-səhər. Gözəl Bakı, göz bəbəyim, baytaxtımsan, öz şəhərim, öz vətənim, öz baxtımsan. Gözəl Bakı, göz bəbəyim, baytaxtımsan, öz şəhərim, öz vətənim, öz baxtımsan. Sən sənə yatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar, şöhrətim adım Azərbaycan. Sən sənə yatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar, şöhrətim adım Azərbaycan. Nə böyük şərəfdir sənətkar olmaq, könüllər dünyasından xəbərdar olmaq. Nə xoşdur bir his kimi qəlblərə girmək, səssiz, sorğusuz, bütün fənalıqları yıxıb devirmək qara qorxusuz. Bu, Mikail Müşfiqdən də əzizlərim. Sənətkar şeirindən istədim ki, bugün bu gözəl sənətkarı onun sözlərinlə sizlərə təqdim eləyib. Könül dünyamızdan xəbərdar olan içimizi, İçimizin duyğularını bir daha rövləqləndirən bir sənətkar. Beynəlxalq müsabiqələr laureatı, Azərbaycanın xalq artisti Samir Cəfərov. Samir, canım, xoş gəlmişsən. Çox xoşdur sizləri burada, bu Vətən desin proqramında görmək. Mənim üçün xoşdur, mənim üçün xoş şərəfdir. Və gözəl bəyimizi müşayiət eləyən, əfəndilərimizi istəyirəm sizlərə təqdim eləyən, necə ki, yenə Mikail Müşfiqdən istədim, yenə də o tarımızı da Mikail Müşfiqin sözlərinlə deyim. Oxutar, səni kim unudar? Ey geniş kütləmin acısı, şərbəti, Alovlu sənəti. Bəli, Alovlu sənətimizdən olan tarımız müdrik musiqi alətidir. O tarı da canlandıran bəyimiz Respublikanın əməkdar artisti Əliağa Sədiyev. Əliağa, xoş gəlmişsən əzizim. Və mənim çox sevdiyim musiqi alətlərindən olan, mən deyərdim, o bir canlı bir salnamə dayanır gözümüzün qabağında. Bir min sevincin, min qəmin dünyasıdır, mən deyərdim, o kaman musiqi aləti. Onu da cana gətirən bəyimiz Elnur Mikailov. Elnur, xoş gəlmişsən əzizim. Və əzizlərim, biz bilir ki, dünya bir ritm üzərində qurulmuşdur. Hər anımızın, hər günümüzün, hər dəqiqə və saniyəmizin bir ritmi var. Bugünkü musiqilərimizin də öz ritmi var. Bu ritmi də canlandıracaq bəyimiz Kamran Kərimovdur. Kamran, əzizim, siz də əməkdar artistsiniz. Bu yaxınlarda əməkdar artist adını qazanmışsınız. Çox xoş gəlmişsiniz
bizim bu gözəl vətəndəsinə və çox xoşdur sizləri burada görmək. Samir, məncə birinci dəfədir ki, bu Güney Azərbaycan televiziyasına çıxış eləyir. Bəli. Məsələn, bundan öncə bizim proqramlarımız olub, Ocaq proqramı, bəli, Vətən havası və üçüncü vətəndəsindir. Bu proqramlarda olmamısınız. Olmamışam. Ondan öncə olmusunuzmu Güney Azərbaycan televiziyasında? Yox, olmamışam və mən minnətdaram Əlaqə müəllimə ki, belə bir əlaqə yaratdıq ki, belə bir layihə var, bir tədbir var. Amma 3 dənə trio ilə mənim üçün də çox maraqlıdır. Ekspront alınır bunlar hamısı, amma çox xoşdur. Bizim üçün də çox xoşdur. Əlbəttə, siz böyük bir vokal məktəbini qurtarmış bir sənətkarsınız. Mən əsl sözün mənasını sizdə sənətkar deyərək onu qeyd elədim. Yox, həqiqətən və mənim də sevdiyim bir sənətkarsınız, Samir. Hər bir şəxsinizdə. Yəni, sənət və şəxsiyyət, mən sizdə onu görmüşəm, o görünür sizin hər bir görünüşünüzdə də, səsinizdə, ifa elədiyiniz musiqilərdə hətta. Hətta, yəni, o əsas bir, necə deyim, şərtdir mən dedim, Mələkə xanım. Yəni, bu bizim gəncliyimiz üçün bir örnəkdir. Dəyərli sənətkarlarımızı bu şəkildə dəyərləndirirsiniz. Yo, mən bunu kimdən gəldi? Böyüklük və gözəllikdir əslində. Və Həlimət xanım, təbii ki, verilişimizin, qonaqlarımızın təqdimatından sonra verilişimizin mövzusunu tamaşaçılarımızın diqqətinə çatdırmaq məcburiyyətindəyik ən azı. Ona görə də istərsiz mən bu şeirə giriş hissəsinə, mövzumuzun giriş hissəsinə bu şeirlə başlayayım və onu da tamaşaçıların nəzərinə çatdırım ki, bugünkü verilişimizin mövzusu repressiyaya aiddir. Yəni, biz 20-ci əsrin Azərbaycan ədəbiyyatına, Azərbaycan mədəniyyətinə vurduğu ağrılardan danışacaq. Repressiya qurbanlarımızdan söz edəcəyik. Lənət əşarıma, həm sözlərimə. Ey vətən, gəl də görün gözlərimə. Gəl görün, doğsun həyatımda şafaq. Mən vətənsiz mi doğuldum? Bu nə haqq? Bəli, əziz dostlar, insanlar, şairlərimiz, yazıçılarımız, digər yaradıcı insanlarımız, bax, bu ağrı ilə hayqırmış, ayağa qalxmış, amma nə yazıq ki, təqib olunmuş, repressiyaya məruz qalmışlar. Əzizim Mələkə və canlarımız, hamımız da bilirik ki, bir millətin azadlığı mütləq onun odlu alovlu bir yolundan keçir. Bəli. Bu hamıya təsir eləyir. Hamının mən deyərim həyatında, məsələn siyasətçilərin həyatında, yazarların, yəni elm adamlarının hamının həyatında bir iz qoymuş bir yerdir mən deyərdim. Əlbəttə Məlik xanım siz özünüz də bilirsiniz ki, bu əsas planlı şəkildə olmuş bir plandır. Əsas, məsələn, təfəkkür insanlarını, elm adamlarını, ziyalılarımızı aradan götürmüşlər. Bu bir siyasət nəticəsində və planlı şəkildə olmuşdur. Və kimin olmuşdu. Siyasəti idi? Bəli, kimlərin? Sovetlərin, bolşeviklərin siyasəti idi. Əlbəttə, kimlərin siyasəti nəticəsində. Lenin partiyasının siyasəti idi. Ancaq mən deyərdim, həm də bu, bəli, bizim yaralı yerimizdir, ancaq həm də bir tariximizdir. Mən deyərdim, bu gedən insanlar o bizim içimizdə bir məğrurluq simvolu qoydular, getdilər. Mən həmişə onu elə demək istəyərdim, elə vurğulamaq istəyərdim. Əlbəttə, çox ağrılı bir yoldur. Əhməd xanım, əslində biz bilirik və Güney Azərbaycan televiziyasının tamaşaçılarının da diqqətinə çatdırmaq borcumuzdur ki, bir balaca qısa məlumat da həm də verək ki, tam olaraq ki, məsələn, repressiya nə idi? Təbii ki, biz Azərbaycan repressiyası Azərbaycan ikiyə bölünməsi ilə başlandı. Sonra Leninin qurduğu partiya var idi ki, Sovet İttifaqı Komünist Partiyası, yəni Bolşeviklər hakimiyyətə gələndən sonra. Vahid partiya idi SSR boyunca və bütün qardaş türk xalqları da var idi. 15 respublikada altında birləşmişdik, bir Sovet İttifaqı yaranmışdı, məcburən birləşmişdik. Çünki bizim müstəqilliyimiz əldən getdikdən sonra hakimiyyətə gəldilər və təbii ki, Azərbaycanın milli təfəkkürünə malik olan, milli düşüncəyə malik olan, milli qeyrəti, milli təəssüf keçdiyi ilə öndə olan xalqına bir
çıraq, işıq, ziyalı kimi funksiyanı çiyninə götürən bizim dəyərli insanlarımız təbii ki, elə bir bizi işğal edən bir SSR-nin, bolşeviklərin, Komünist Partiyasının xoşuna gələ bilməzdi və ona görə də ilk növbədə Azərbaycanı təqib etmək onlardan başladı. Çünki düşünən adamları təqib etməklə o xalqı manqurtlaşdırmaq çox asandıydı. O mənada bizim o repressiyaya məruz qalan adamlar bayaq çox gözəl dedin ki, təfəkkür sahibləri idi. Bəli, düşüncə adamları idi, ziyalılarımız idi. Onların içərisində kimlər yox idi? Elm adamlarımız, sənət adamlarımız, dövlət xadimlərimiz. Hamısını heç birinə yan keçmədi. Amma biz bugün gelişimizdə təbii ki, daha çox biz sənət daha çox sənətlə, poeziya ilə bağlı təbii ki, musiqi sənətimizə də heç yan keçmək və bu barədə söhbət eləyəcək. Əslində, mövzumuz çox geniş mövzudur, saatlarla danışa bilərik. Amma bir şey çox ağrılıdır ki, biz bu mövzu ilə bağlı yenidən tariximizə baxdıq, ədəbiyyatlarımıza baxdıq və baxdıq ki, təsəvvür eləyin ki, demək, repressiya məruz qoymaq üçün SSR-nin planı varmış, sanki plan və öhdəlik götürübmüş. Bir ayda, Həlimət xanım, nə qədər adam? İldə 16 generalımız, 30... Təkcə 37-ci ildə. Təkcə 37-ci ildə 16 generalımızın, düşünə bilirsiniz mi? 100 minlərlərdə adi insan. 100 minlərlərdə hər bir ailədən keçib. Hər bir ayda 80 nəfərin repressiyaya məruz qalması artıq partiyanın önündə bir vəzifə kimi qoyulmuşdur. Bu günahsiddir, bu soyqırımdır. Və eyni zamanda Qazaxıstana, Türkmenistana sürgün olunması, Sibirə sürgün olunması, haq sözü deymək üçün ayağa qalxan insanları sürgünə göndərmək, məhv etmək, ailələrini dağıtmaq. Yəni, bu mənada bunlar ümumiyyətlə danışanda belə, hətta o detallara toxunanda belə bizim demək olar, qürurumuza toxunur bu barədə danışmaq. Amma bu da bizim təbii ki, tariximizdir və biz bunu unutsaq, unudularıq. O mənada hər dəfə tamaşaçılarımızla görüşəndə hər zaman imkan düşdükcə biz bu məsələlərə toxunuruq. Ən az ona görə ki, həmin o böyük insanlarımızın, aydınlarımızın daha doğrusu bizim xalq üçün, bizim millət üçün canlarını fəda etdi. Təkcə onlar da bir şəhidlər əslində, Həlimət xanım əzizim. Çox böyük şəhidlər. Şəhidlər və onların xatirələrini anmaq, onların yaradıcılığına müraciət etmək biz sənət adamlarının da həqiqətən borcudur. Bəli. Həm də borcudur. Və bugün bir daha onların ruhunu yad eləyirik. Allah Azərbaycanımızın birliyi və bütövlüyü üçün canını qoyan bütün şəhidlərimizə rəhmət eləsin. Amin canım. Amin. Çox sağ ol, çox var ol. Mən istəyərdim qonağımızla biraz söhbət eləyək. Samir canım, sən həmişə, məsələn, mən gördüyüm və biz demək olar ki, bir vaxtlarda oxumuşuq universiteti. Siz o vaxt, deməli, Muğam məktəbində oxumuşdunuz. Sonra sizi bir gözəl yetişmiş bir vokalist kimi gördüm və çox, inanın ki, çox sevindim və dedim ki, gör nə qədər gözəl səsli bəylərimiz var. Əlbəttə, sizi eşitdiyimə görə bir çox məktəblər də keçdiniz bundan sonra. Çox böyük məktəblər keçdiniz. Mən istəyərdim ki, tamaşaçılara bu barədə biraz məlumat verəsiniz. Mənim üçün də, bizim üçün də xoş olardı, yəni sizin o təhsiliniz haqqında eşitmək. Təhsilim, çox sağ olun, minnətdaram sizlərə. O qədər ruhən danışırsınız ki, insan həqiqətən də özünü nə xoş bizə ki, bizim belə tariximiz var. Mən onu deyirəm. Nə xoş ki, çünki biz sizə qulaq asdıqca düşünürsən və Azərbaycan mədəniyyəti, Azərbaycanın ədəbiyyatı bir anlığa insanın gözünün qabağından keçir. Məsələn, 93-cü illərdə bir nəfər gəlmişdi və o vaxt Türkiyənin Azərbaycan arasında yollar açılmışdı. Bizə bir musiqi təqdim eləyəndə ki, bu sizin musiqidir. Hamı belə baxdı ki, bu bizim musiqi deyil. Dedilər, yox, bunun musiqisi Üzeyir Hacıbəyli, sözləri Əhməd Cavada aiddir. Dedilər, nə musiqidir? Biz eşitmək istəyirdi, çırpınırdı Qaradəniz. Biz uzun illər bilmişik ki, bu mahnı türklərə aiddir. Amma şükürlər olsun ki, o bizə aiddir. Çünki onların sözlərində də Nur Paşanın başçılıq elədiyi böyük bir, belə deyərdim, Azərbaycanı bəlalardan qutaran bir Qafqaz ordusu. Orada Qafqazlardan aşacağız, düşləyə şan qatacağız. Yəni, adam türkləri də biz durur. Yəni, bir şərəf, bir hətta o bu mədəniyyətin bu dərəcədə bizdə zəngin olması, bu 1919-cu ildə yazılıbdır. Yəni, sonra 93-cü ildə bizə bəlli olub ki, bu bizim musiqidir. Yəni, musiqi, mədəniyyət Azərbaycan ömründə, tarixində, sənayəsində çox böyük izlər qoymuşdur. Məsələn, bizim himnimiz yox idi. 88-ci illərdə Üzeyir Hacıbəyin uverturasından hamı azadlıq meydanına yığışırdı.
Yəni musiqinin möhtəşəmliyindən, yəni hamını bir yerə yığmasından, əqidə olaraq, orada demək o dövrdə heç bir milliyyət məsələsi yox idi, bir ermənilərlə problemlərimiz var idi. Bütün millətlər o musiqinin altında birləşirdi, əqidə birləşdirirdi. Yəni mədəniyyətin, indi siz o başlayanda bir şeirlə başladınız, həqiqətən də nə xoş bizə ki, bizdə belə bir insanlar olub, həqiqətən də çox vacib bir məsələyə toxunmuşsunuz bu haqda. Yəni bir milləti məhv eləmək üçün onun mədəniyyətini və əqidəsini əlindən almaq lazımdır. Bəli. Bizim mədəniyyət daşıyıcıları da bu insanlar idi. Çox möhtəşəm insanlar idi. Şükür Allah ki, yazıqları da qalıb, biz onlardan bəhrələnirik. Düzdür, mənə sual verdiniz, öz haqqımda danışam. Çox gözəldir, nə gözəldir, öz mövzuya, öz fikrinizi bildirirsiniz. Yəni bu bir məsələlər elədir ki, özümdən çox daha çox buna önəm verdim ki, bu var daha ürəyimdən keçən bir şeydir. Mən elə belə demədim ki, sizi təqdim eləyəndə. Həqiqətən də, həqiqətən də. Çox sağ olun, borcumuz. İstəyərdi ki, elə Mişail Muşifdən söz düşübsə, onun gözəl bir musiqisini... Nə gözəl olardı. Amma heç təhsiliniz haqqında bir iki cümlə, mən özüm istəyirəm. Yəni, təhsilim Bakı Musiqi Akademiyasında olub, sonra Moskvada Qalina Vişnevska adına opera mərkəzində olub. Sonra Barcelona'da dünya şöhrətli Monserrat Caballé'də dərs almışam. Bir çox demiyorlar ki, Seul'dan tutmuş Barcelona'ya qədər bütün bir çox ölkələrdə, şəhərlərdə böyük konsertlərdə iştirak eləmişəm. Həm Azərbaycan, həm xarici ölkələr musiqisini təmsil eləmişəm. Çalışmışam ki, Azərbaycanın şərəf və ləyaqətini öz səsimdən qoruya bilim və göstərə bilim. Çox sağ ol, əzizim. Çox sağ ol ki, varsın. Çox sağ olun, minnətdarım. Yaşına qurban, yaşına qurban.
Var olun. Nə gözəl süzülür qara gözlərin. Əcəba, onları süzmək vaxtımı? Duruşun mənalı, baxışın dərin. Mən bu dərinlikdə buldum vaxtımı. O qara gözlərin deyil parlayan, ulduzlar içində gecələrimdir. Bəlkə də ruhuma aydınlıq yayan bir sərin, ziyalı yaz səhərindir. Qoy desin dünyanın el aşıqları, bu şövqü kim mənim ruhuma yaydı? Donardım gözünün şən işıqları, qəlbimin camında qırılmasaydı. Qara qış üstümə tökər qarını, qara qış üstümə tökər qarını. Nərgiz gözlərindən məni ayırsan, mənim ümidimin qapılarını nə üçün gah açırsan, gah qapıyırsan? Sənin gözlərinmi gənclik bağında, yoxsa nərgizlərin sayrışıb oynar, yoxsa çıxılmayan eşqin dağında ömrümün dirilik çeşməsi qaynar, yoxsa çıxılmayan eşqin dağında ömrümün dirilik çeşməsi qaynar. Sağ olun, çox təşəkkürlər. Özü bir improvizə çox gözəl dərəcə. Bu deyərdim planımızda da yox idi. Çox sağ olun, çox var olasın. Elna bəy, çox sağ olun.
Hamınız var olar. Həlimət xanım, buyur canım mən. Siz də çox sağ olun ki, mükəlmiş bir gün o məhəbbət mövzulu şeirini. Məhəbbətdən oxudum. Mən də istədim bir həmişə o iki nədir o bir qadının, bir kişinin əlbəttə tək olmağı məhəbbətdə. Yəni mən istədim Samir bəylə bir gözəl bir sevgi kompozisiyası yarada. Gerçəkdən Samir bəyin bu gözəl səsinin sədaları altında bax biz haralara gedib çıxmırıq. Çıxmadıq da. Və mən Samir bəyi dinlədikcə fikirləşdim ki, əslində bizim sənət adamlarımız haradasa elə belə bir fəaliyyətinə görə repressiya uymayıblar. Təbii. Düşmən nə qədər bizim, əgər bizi repressiya uğratmasaydılar, bizim o aydınlarımızı uğratmasaydılar, Azərbaycanın mədəniyyətinin bugünkü halı qat-qat ondan da daha böyük, yüksək olardı, repressiya uymasaydı. Və Samir bəy çox maraqlıdır ki, və siz də bilirsiniz təbii ki, ümumiyyətlə bizim o repressiya uyan yazarlarımızın, şairlərimizin yaradıcılığı nədən həm də təqibə məruz qalıb? Əslində, fərdlər təqibə məruz qalmayıb. Eyni zamanda mədəniyyətimizin özü repressiya uyub. Bizim ümumiyyətlə qazandıqlarımız, bütün hər şeyimiz Azərbaycanımızın özü bütövlükdə repressiya məruz qalıb və bu məsələdə nə var? Niyə bunlar daha çox repressiya qalıb? Tamaşaçılarımıza aydınlıq gətirmək üçün deyirəm. Məsələn, əslində Sovet İttifaqı Komünist Partiyası istəyirdi ki, vahid bir ideologiyası vardı və ədəbiyyat yazarlarımız, şairlərimiz məhz o ideologiyaya xidmət eləsinlər. Yəni, nə üçün? Məsələn, Müşfiq etiraz eləyirdi. Deyirdi ki, mən pinəçi deyiləm ki, sifarişlə iş görüm. Və yaxud Əhməd Cavadın özü, eyni zamanda Hüseyn Cavidin özü. Hətta Hüseyn Cavid Mikail Müşfiq haqqında bir ifadə işlətmişdi ki, deyirdi ki, Mikail Müşfiqin özü bir oddur. Bəli. O od onun özünü yandıracaq. Bunun nə qədər böyük bir mənası var. Hətta bunlar eyni cəbhə adamı olduqlarından, yəni fikir düşüncə çox baxımından. Gənc idi, Mikail, bəli, ona görə deyirdilər. Əslində bu Əhməd Cavaddı, Hüseyn Cavidi, Almaz Yıldırımdı, Mikail Müşfiqdi. Bu kimi bizim şairlərimizi pan-türkist, pan-islamist, eyni zamanda əks-inqilabçı, millətçi damğası ilə təqibə məruz qoymuşlar. Amma təbii ki, çox şərəfli bir tarixdir. Bəli, mən bayaq çox şərəfli bir tarixdir və Azərbaycanımız əslində bir tək hələ, bir tək bu faktla qürur duymalıdır. O mənada ki, onlar heç vaxt düşmənə deyək ki, partiyanın ideologiyasına uymadılar. Məsələ burasındadır. Təbii ki, o ideologiya uymaq məsələsi bir tək o deyil. Eyni zamanda bizim həmin adlarını çəkdiyimiz və çəkmədiklərimizin repressiya məruz qalmasının həm də özümüzdən olan baltaların da böyük rolu oldu. Və mən istəməzdim ki, Həlimət xanım, bugünkü verilişimizdə ona toxunaq. Amma təbii ki, onlar da partiyaya yarınmaq, müəyyən bir vəzifəyə əldə etmək, eyni zamanda yaradıcılıqda müəyyən bir pilləyə nail olmaq üçün o qeyri insani keyfiyyətlərdən istifadə eləmişlər. Amma ağrılı tərəfimizdir. Amma içimdə gəldi deyim. Amma görsəniz ki, onların heç bir şeirini, qəzəlini mən əzbər yaradıcılığı bilmirəm. Yaradıcılığı bizə tanış deyil. Mən sadəcə heç belə pis çıxmasın, heç bunları o qədər bilmədiyim. Yəni, yaradıcılığını oxumaqdığımdan qabaq da onların ruhu məni cəlb edib. Şəxsən məni. Təbii. Mən bir vaxtlar, məsələn, institutə oxuduğum vaxtlar, yəni o qədər, məsələn, getdikcə bu hisslər bizdə puxtələşdikcə, formalaşdıqca daha çox içinə getdik. Bunlar kim olub? Amma onların ruhu, Mikail Müşfiqin ruhu, onun o lirikası bir qadın olaraq məni cəlb elədi. Ondakı o temparitim, etiraz şeirlərindəki o gözəllik məni cəlb eləmişdir. Həlimət xanım, 1908-ci ildə doğulan bir gənc, yaradıcı bir gənc 1937-ci ildə repressiyaya məruz qalır. Dəhşət. Bu boyda da yaradıcılıq qoyub gedir. Bizə bu boyda miras qoyub gedir. Yaşsa yəni, həqiqətən də. Yaxud Almaz Yıldırım. Almaz Yıldırım 24 yaşında Azərbaycanı tərk eləmək məcburiyyətində qalır. Türkmənistana gedir, Dağıstana gedir. Oradan onu da təqib eləyirlər yaradıcılığına görə. Məsələn, kolxozdan yazmaq lazımdır. Kollektivləşmədən yazmaq lazımdır. Onun qarşısına tələb qoyurlar. Mütləq kənar bir azad söz işlətmək olmaz, azad fikir söyləmək olmaz. Olmaz, azad yaradıcılıq olmaz. Bundan təqibdən yaxa qutarmaq üçün Güney Azərbaycana keçir, Güneylilərimiz bilər. Hətta Güneydə Almaz Yıldırımı Sovet cəsusu adı ilə tuturlar, həbs eləyirlər. Təsəvvür eləyin, günlərlə onu sinəsinə qədər soyuq suyun içində saxlayıb onu məhkəməyə çəkirlər. Hətta onu da nəzərə alaq ki, ümumiyyətlə repressiya uyan, məruz qalan insanlarımızı məhkəməsi ya olurmuş, ya da olmurmuş. Olursa 15 dəqiqə, ən uzağı 20 dəqiqədə məhkəmə olunmuş və onlara az vaxt verirlərmiş. Çünki
zaten onların gülləliyəciydilər, zaten yoxa çıxardacaqdılar. Yəni o məhkəmə sadəcə görüntüymüş, bir göstəri yapırmışlar. Yəni bu mənada Almas Yıldırımın özü artıq Güneydə də yaşaya bilmir və oradan keçir Türkiyəyə və onun bəlli bir yara Türkiyədə mühüm vəzifələrdə işləyir, şöbə müdürü işləyir. Bəli, hə, Devecacığı bəli, Dağıstandan Türkmenistandan keçəndə balaca kiçik yaşlı uşağı olur. Səs karvana qoşulub Güneyə keçməli idi. Uşaq təbii ki acdı, ana bir şey yeməyib və Almas Yıldırım xanımına tapşırır ki, əgər uşağın səsi çıxarsa onu boğ, öldür. Ki səsi eşidilməsin, çünki bilərlər ki biz qaçaq keçirik Güneyə. Və yəni buna cəsarət eləyib söylə bunu söyləmiş bir insandır. Bu qədər ağrılı həyat yaşamış insandır. Və təsəvvür eləyin ki bu yerdə bilmirəm əslində bizim o qədər yenə deyirəm repressiya uymuş şair və yazıçılarımızın yaradıcılığı var ki, yaradıcılığın gözəl tərəfləri var ki, biz bu gün olan hamısını danışmaq istərdik, amma təəssüf ki zamanımız çox azdır. Həlimət xanım icazə versəydin mən əslində qonağımıza bir sual müraciət etmək istərdim. Ədəbiyyatımızdan danışdıq, poeziyamıza bu dərəcədə baskı olub. Və biz bilmək istərdik, siz musiqi sənətin sahibisiniz, ifaçısınız, gözəl ifaçısınız, amma danışığınızdan da hiss elədik, həm də gözəl nəzəriyyətçidir. Və çox. O qədər saydığınız yerlərə getmişsiniz, maşallah, gəncsiniz, amma gəzmişsiniz. Bütün dünyanı gəzmişsiniz, özdə dəyərli işlərlə məşğulsunuz. Və bilmək istərdim, ümumiyyətlə, bax, bu repressiyanın musiqi sənətimizdə buraxdığı iz nədir? Olub mu musiqi sənətimizə təpkilər? Təbii ki, olubdur. Məsələn, Üzeyir bəyin ilk tələbələrindən biri Ərtoğrul olub. Bəli. Hüseyin Cavidin oğlu. Və o da atasının elə vəziyyətdə olmasından sonra onu ümumiyyətlə uzaqlaşdırmaq istəyirlər hətta. Amma Üzeyir bəy onu tək buraxmır. Həmişə yanında olur, ona həm dəstək olur. Və onun bir neçə əsərləri də var. İnşallah gələn rubrikalarda o notlara çöçülüb də onu oxuyarıq sizlər üçün. Məsələn, o da 1942-ci ildə onu müharibəyə aparırlar və onu arxa cəbhədə çox soğuq bir yerdə saxlayırlar. O da vərəmdən ölür. Yəni, o da böyük bir musiqiçi ola bilərdi. Yəni, o vaxt Üzeyir bəyin ilk göyərkənləri idi onlar. Bəli. Nə bilək, bəlkə də indi böyük bir əsərləri, operaları, romansları var idi. Bundan başqa həm də ideologiya dəyişəndən sonra musikilərin özünün də o traktor, lokomotiv və yaxud da nə bilim, çotan motan haqqında başlayıblar yazmağa. Ona görə də o gözəl musikilər bir balaca uzaqlaşıb. Yəni, əgər Füzulinin belə deyək, Allaha sevgisi olmasaydı, o belə bir böyük şeirlər yazmazdı. O dövrlərdə ümumiyyətlə ateizm tuğyan eləyirdi. İnsan Allahın sevirsə, özünü də sevir, ətrafını da sevir. Gözəl yəni, qadınlar üçün xüsusi şeirlər yazılır. Nəsə, böyük bir sevgi yaranır. Həm də özüdür. Özü. Amma o dövrdə qısa konkret olaraq, o hətta bir filmdə var, deyir, ya Rəbb, bəlayı eşqilə, deyir, nə deyir, vətəndaş, bəlayı eşqilə qılaşına məni. Yəni, belə bir Hüseyin Cavidin sözü də vardır. Əslində o eşqilər, bütün eşqilərin fövqündədir. Bəli, bəli. Yəni, bu ümumiyyətlə, bu çərçivə sənətdə ümumiyyətlə bütün, baxmayaraq, bu rəssamdır, bu heykəltaraşdır, bu musiqidir, instrumental, bu çərçivə bütün hər şeyi məhv edir. Bir də elə çərçivə deyəndə əslində Həlimət xanım, biz bilirik, yəni Sovet ideologiyasının kökündə hansı bir fikir dayanırdı? Sənət, incə sənət xalq üçündə. Amma bax, adını çəkdiyimiz repressiya qurbanları isə deyirdilər ki, sənət sənət üçündə. Bax, elə əslində bu baxışın özünün toqquşması, problem bunun ziddiyyətində idi. Və şükür Allaha ki, bizdə Üzeyir bəy kimi böyük dahi insanlar, mən onu musiqimizin peyğəmbəri adlandırıram. Və o, baxmayaraq ki, həmişə təbii ilk Azərbaycanın himni yazan odur, Çırpırını Qara Dəniz, bunun bütün materialları o dövrdə Moskvada var idi ki, bu belə bir insandır. Bax, elə bu yerə gələndə Həlimə xan, bir şey də var. Bax, elə sizin sözünüzə, əslində Üzeyir Hacıbəyov təqib olunurdu.
Çox, çox. Onun Koroğlu operasını, overturasını yazmağın kökündə də məhz o təqibdən bir cəhd edib çıxmaq şeyiydi, təşəbbüsü idi. Əslində elə bildilər ki, Üzeyir Hacıbəyli, yəni Üzeyir Hacıbəylinin repressiyaya uğratmaq asan olacaq. Amma Üzeyir Hacıbəyli isə milli koloritdə, musiqidə milli koloriti Avropa koloriti ilə qarışdırıb, bəli, birləşdirib, sintez edib gözəl bir əslində sənət orada, əsəri. Orada Məmməd Ordubadinin librettasıdır. Orada bir sözlər var, Həsən xanın bir sözü var. Mən onu həmişə Üzeyir bəyin dilindən eşidirəm orada. Deyir, döyməsən, söyməsən. Rəiyyət heç vaxt xanı dinləməz. Məsələn, bu aryanın, bu sözlərin özündə böyük bir məna var ki, döyməsən, söyməsən, dava salmasan, belə bir söz var. Rəiyyət heç zaman xanı dinləməz. Yəni ki, bu, yəni bilin ki, bizi bu vəziyyətdə saxlamışsın. Bəlkə bunu Stalin üçün yazıb. Ki, sən belə bir adamsın. Məlik xanım, mən tamaşaçılar üçün də çatdırmaq istəyirəm. Bil. Siz bilirsinizmi, Samir bəy həm də Koroğlunu ifa eləyib operada. Xəbərim var, əlbəttə. Koroğlunu ifa eləmişsiniz. Çox möhtəşəm bir obraz. Həm yəni səsiniz, həm də görünüşlə o rolu oynamaq üçün çox vacib bir, vacibdir məncə görünüş. Səslə, görüşün, o sizin yəni görünüşünüz bir-birini çox tamamlamışdı. Və mən deyərdim, həqiqətən siz əsl Koroğluydunuz orada. Bilirsiniz, bu Koroğlu operası çox ağır bir çox, əsərdir. Bu Koroğlu operası 37-ci, 38-ci repressiyanın ən qanlı dövründə yazılmış bir operadır. Belə, yeri gəldi, dedim. Və Moskvada da o təqdim olunanda, dekadada Stalin iki dəfə ona... Mükafat alıb. Belə. İki dəfə dinləyib onu. Birincisi, ikincisini də özü xahiş eləyib ki, mən bir də baxmaq istəyirəm. Və hətta o badəsini qaldıranda demişdi ki, onda kim ifa eləmişdi Samir? Bülbül. Bülbül böyük ifaçımız. Milli vokal janrını yaradan böyük bir ifaçımız. Yəni biz Bülbülə görə bu sənəti davam elətdiririk. O vokalı qaldıranda deyir ki, hayv ki, bunu Azərbaycanlı yazıb, Gürcü yazmayıb. Nədə? Şovinist o nə qədər millət? Amma bu musiqi o qədər möhtəşəm olub ki, indi baxın, Bayşov teatrda, Bayşov teatrın orkestri, vahiməli uvertura, kəlli bel xoru, yəni bu insanı, bax, hansı millət olursan ol, səni gəzbələyəcək. Çünki orada folklor var, o böyük bir söz var ki, nə millidirsə, o fərdidir. Dünyada. Tamamilə doğrudur. Həm də bəşəridir. Bəşəridir. Nə millidirsə, həm fərdidir, həm də bəşəridir. Yəni, o başa düşürdü ki, Stalin kimi bir başçı, Gürcü millətindən olan adam, heç vaxt Üzeyir bəy qədər onların bəstəkarı olmayacaq. Tamamilə doğrudur. Və belə bir opera olmayacaq. Ona təəssüflənirdi. İndi dünya elə bir formaya gəlir çalıb ki... Ora gələcəkdim, Həlmət xanım. Bugün qlobalaşma deyirik, eləmi? Ümumiyyətlə, baxırsan bütün dünyada elə bir ki, sanki bir mədəniyyətə xidmət eləyirlər. Deyilə, biz bir mədəniyyət yaradıq. Harada son, əslində, şəxsən mənim subyektiv fikrimdir. Fikirləşirəm ki, əslində doğru deyil. Hər bir millət öz milli keyfiyyətlərinə, koloritinə uyğun əsərlər yarasınlar. Hökmə, əslində, həqiqətən də o daha gözəl. Mən Moskvada oxuyanda bir erməni bəstəkarı var idi. Mənə sifariş göndərdilər. Məndə orada elə vəziyyətlər olurdu ki, Qalina Vişniyevskaya məndən muğam oxumağı da tələb eləyirdi orada, opera aryalarından sonra. Mən oxudum, ondan sonra orada bir çox ermənilər də dərs alırdılar və həmən bəstəkara xəbər çatmışdı. Onlar mən tanımıram kimdir. Gəldilər, məsələn, bir komplek adamlarla mənə bir not göstərdilər. Akaz bunun atası folklorşu nasıl olub Azərbaycanda və muğamları da çox yaxşı bilir. Çünki mən notu açanda notlara baxdım, indi mən tarz sinifini bitirmişəm, tarzənəm, sonra Allah. Tarzanlığa keçmişəm. Oxuma, yəni... Danışdıqca yeni keyfiyyətlər də özə çıxır. Və orada baxdım ki, bizim bütün koloritlər, bütün musiqilər, ariya nəyin ariyasıydı? Demək, başlayırdı vokaldan muğama, muğamdan vokala. İsə Peyğəmbərin ariyası. Və bunu da dünyada, mən sadəcə olaraq şükür Allah, mən xanəndə olmuşam, sonra klasik vokalçı olmuşam. Yəni, bir nəfər oxumalıdır bunu. Eyni zamanda həm muğam səsi ilə oxumalıdır, həm vokal səsi ilə, həm zəngülələrlə, həm də klasik opera xətti ilə. Onlar da mənə axtarıb tapmışlar. Məsələn, küldüm qitarda pul da təşrif elədilər. Mən belə baxdım, dedim, bu da ikinci arşın mallan olacaq. Muğam götürəcəklər özlərinə, dedim, bu mənlik deyil. Nə qədər mənə müraciət elədilər, nə qədər. Yəni, ki, siz deyirsiniz, indi o dövr deyil. İndi hamı istəyir ki, bu mənimdir.
bu mənimdir. Biz onda yaratdığımıza sahib çıxmalıyıq da. Hökmə. Əlimət xanım, əsas odur ki, və beyimizin timsalında da sahib çıxmağın özü artıq bir gözəllikdir. Mən o söz muğamdan düşdü. Çox balaca bir, istəyərdim bir muğam ifa eləyəsiniz. Samir, içinizdən keçir, balaca bir. Yəni, istəyirsiniz musiqi ilə, istəyirsiniz musiqisiz. Necə istəyərsiniz? Uzay ver mənə. Xoşdur yalvarasan nazı yara hərdən bir Sənin bu dərdivə yetsin o çarə hərdən bir ah. Məni bu eşqə salan Sən özünsən ey dilbər Əlacımı tez elə qıl nəzarə İstəyərdim onun arxasınca da sizin o vokal sənətinə bir balaca, çox bax, elə balaca, yəni ki, bir pay olsun tamaşaçılarımız üçün, bir gözəllik qataq. İtalyan məncə, mən çox sevirəm sizin o ifalarınızı. Balaca bir şey, bax, bunun arxasında, yəni bir, o da bir gözəldir. Que bella cosa, una giornata di sole, un'aria serena dopo una tempesta, bell'aria fresca, pare già una festa. Che bella cosa, una giornata di sole, ma Çox var olasınız deyirəm. Bir başqa bir rəng qatdı əlbəttə sizin bu çıxışlarınız bizim bu Vətən desin proqramımıza. Mən istəyərdim balaca bir, yəni bu günümüz üçündür. Qulam Rıza Səbri Təbrizidən bir balaca bir şeirdir. Çox xoşuma gəldi Məlikə xanım. Bu yəni bu verişi hazırlayarkən tarix çarxı şairlərin haqq səsi ilə ucalır. Allah Allah. Gözəl ifadə. Tarix çarxı şairlərin haqq səsi ilə fırlanır. Şairin səsi batanda tarix dayanır. Şairin səsi batanda tarix dayanır. Silkələyir zamanı, yıxır səltənətləri bir şairin haqq səsi. Şairdir uçuran dünya deyilən qəfəsi. Əlimət xanım, mən istəyərdim sizə. Təşəkkür. Gedin. Necə üstünə düşdü? Şairdir uçuran dünya deyilən qəfəsi. Samir bəy, Əhməd Cavadın Susmaram bir şeiri var. Əslində, Həlimət xan bilir, siz də bilirsiniz təbii ki, tamaşaçılara demək bəhanəsi ilə sizə müraciət edirəm təbii ki. Və bu şeir, şeiri yazındı. Gəncədə məktəbdə dərs deyəndə bu şeirin əl yazmasını, çünki üzə çıxartmaq olmazdı 37-ci illərdə. Dostuna verir ki, sən bu şeiri oxu, sonra əzbərlə cırat. Dostu şeiri oxuyur, əzbərləyir, cırır atır. Sonra dostu da oğluna deyir, oğlu da belə gəlib bu günümüzə çıxıb. Və bu şeir, bilmirəm, mayası elə bir ağrı ilə və elə bir hayqırtı ilə yoğrulub ki, istərdim onun tamaşaçılarımızın diqqətinə çatdırım. Çox gözəl yerində düşdü. Həlimə xanımın gözəl şeirindən sonra. Bu qəfəsimizi. Bəli. Aç, aç. Mən bir qulam. Yük altında doğulmuşam, qardaşım. Sevinç bilməz bir məxluqam. Ahüzardı sirdaşım. Damğa vurub zəncirləyib tullamışlar zindana. Qarlı buzlu cəhənnəmlər məskən olmuşdu mana.
Mənə dinmə, sus deyirsən. Nə vaxtacan susacam. Böhranların, hicranların məhbəsində qalacam. Niyə susum, danışmayım? İnsanlıqda payım var. Mənim ana vətənimdir talan olan bu diyar. Niyə susum, danışmayım? Türk yurdudur bu diyar. Oğuzların, İlhanların vətənində kimdir? Bax! Bu dünyada azadlığı şan şöhrətdən üstün tut. Alçaqlığı, yaltaqlığı, rəzilliyi sən unut. Necə susum, danışmayım, mən eləyim xəyanət. Hanı sevgi, hanı vətən, de harda qaldı millət? Mən bir qulam, yerim altın, suyum gümüş, özüm aç. Atam məhkum, anam sahil, əlim hər şeyə möhtac. Mən türk övladıyam, dərin ağlım, zəkam var. Nə vaxtacan çiynimizdə gəzəcəkdi yağlar? Nə qədər ki, hakimlik var, məhkumluq var, mən varam. Zülmə qarşı üsyankaram, əzilsəm də susmaram, susmaram. Çox sağ olun, Məlik xanım. Çox var olasınız ki, bu həm də mən eşitmədiyim şeirlərdən biridir. Sağ ol ki, onu seçmisən. Yəni, biz əlbəttə bugün çox idi şeirlər. Vaxtımız o qədər içli söhbət elədi ki, musiqi ilə bərabər. Yəni, zaman necə yetişdi, mən heç bilmədim. Samir canım, istəyərdim yenə sizin o möhtəşəm səsinizi dinləyək. Böyük məmnuniyyət olun. Yəqin tamaşaçılarımız onu arzında. Sevgili canım.
Var olasınız, var olasınız. Çox sağ olun Samir bəy, çox var olasınız. Həmişə var olun səsiniz, özünüz, ruhunuz. Bu sənət həm səs deyil, həm də ruhdur. Hər zaman ruhumuzu qoruyaq deyirəm. Əzizim, əlbəttə verilişimiz sona yetmək üzrədir. İstəyərdim öz ürək sözlərinizi tamaşaçılara. Ürək sözlərim odur ki, obisi verilişimiz nə vaxt olacaq? Obisi də olacaq. Ona görə biz sizdən doymadıq, yəni ki, tamaşaçılarımız da doymuyor. Mənim üçün çox maraqlı oldu. Siz aura çox gözəl. Bizim üçün. Ruh təmiz idi. Yəni, deklarasiya yox idi, daklat yox idi, ürəkdən nə gəlirsə təbii. Nə xoş o tamaşaçılara ki, sizlərə baxır. Ay, çox təşəkkür edirik. Sizin qiymətiniz çox böyükdür, bizim üçün dəyərlidir. Sağ olun. Burada insan zövq alır, insan bir anlığa bütün problemlərindən uzaq qalır, bu dünyanın vəhşiliyindən uzaq qalır. Və insan bu dünyada bir sevgi axtarır, bir istilik axtarır, bir məhəbbət axtarır. Özünə bir ruhunun təmizləndiyi bir yer axtarır. O da sizin proqramdır. Çox sağ olun. Çox kövrətdiniz məni. Və bizim üçün böyük dəyərdir. Əlbəttə. Var olun, çox sağ olun. İnşallah sizinlə bir daha Həlimə xanım görüşmək ümidi ilə bizim gözəl sənətkarlarımızla yenidən bir arada olacaq təbii ki. Bəli. Və Məmməd Arazın sözlərlə qutarmaq istəyirəm. Bu, yəni öz sözümü. Vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Əzizlərim, hər birimiz vətənimizin daşı ola bilək deyirəm və sizlərdən ayrılıram. Sağ olun. Bugünkü verilişimi mənimlə bir yerdə aparan xanım Məlikə Alaqızı idi. Və Həlimət xanım idi və mən də Almas Yıldırımın Həlimət xanım son sözüdür. Çünki bu verilişimizin mən də nöqtəsini qoymaq istəyirəm. Almas Yıldırım deyir, ey Azərbaycan türkü, ey vətəndaşım, sənin qarət olmuş haqqından doğan daşqınlığına tərcüman olayım deyə hayqırdım. Nə yazıq ki, bu hayqırış sonunda qırıq tökük çıxan hıçqırıqlarımdan ibarət boğuq bir səs oldu. Ah, bu səsdə belə səni, həm sənin eşqini, həsrətini, qəribliyini azacıq da olsa yaşada bildimsə, nə mutlu mənə. Nə mutlu bizə ki, bugün yenidən sizlərlə bir arada olduq, fikirlərimizi bölüşdük. Mən də sizə hələlik deyirəm. Salamat qalın. Özün kimi vüqarlıdır uca dağları, üstünə bir yaraşırdır yaşıl bağları, bizimlə bir başlamışdı gözəl çağları, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. El bilir ki tükənməyən sərvətin vardır, sinən üstü ağ pambıqlı gen tarlalardır, quruqların göy Xəzərdə qatar qatardır, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, Azərbaycanım.